الرحمن الرحیم. بیزیم شهری میشهستان سرقتی برده دوستای کشافتی. بیزیم زلزله‌دن بیمش 6 گندی 7 الله بود. İmdatların köməkləri olsun, bizi qoymayıblar, fəqət elə bütxana köməklə eləyirlər. Bizim ələn soğukta malımız, heyvanımız qalıbdır. Ələn dünənləri axşam, bu axşam mənim 5 dənə heyvanım tələf olubdur. Soğuk bizə çox əziyyət eləyir. Gecələrdə qurd olur, qurdda buran elə məhəlliyə qurd çox olar burada həmməşə. Bu da şəhid xanavadəsi deyil.